Gəncləri intellektual fəaliyyətə cəlb etmək və onların bu sahədə bilik və bacarıqlarını artırmaq məqsədilə Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyi tərəfindən müxtəlif intellektual oyunlar keçirilir. Bu dəfə onlar Axtar Tap intellektual oyununda bir araya gəliblər. Naxçıvan şəhərindəki sahil parkında keçirilən tədbirdə intellektual oyunun mahiyyəti və qaydaları haqqında iştirakçılara ətraflı məlumat verilib. Oyunun şərtlərinə görə gənclər parkın ərazisindəki müxtəlif yerlərdə hazırlanan suallara cavab tapmaq üçün yarışıblar. Burada məqsədimiz həm də gənclərimizə pozitiv əhval-ruhiyyə yaradılması, eyni zamanda onların intellektual səviyyəsinin yüksəldilməsindən ibarətdir və Axtar Tap intellektual oyunu gənclərimizin ən çox sevdiyi intellektual oyunlardan biridir. Uzun müddətdir keçirilmirdi və 40-a yaxın gənc yarışda iştirak eləmişdi və qeyd edelim ki, yarışda Naxçıvan şəhəri ilə yanaşı müxtəlif digər rayonlarından da gənclər komanda şəklində gəlib yarışa qoşulmuşdular. Bundan sonra da sahil parkında və digər obyektlərdə, ərazilərdə bu cür yarışların keçirilməsi nəzərdə tutulmuşdu. Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyinin, Gənclər Fondunun və Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatının Heydər Əliyev adına Gənclər Birliyinin birgə təşkilatçılığı ilə keçirilən oyunda Gənclər və İdman Nazirliyinin sosial şəbəkəsində qeydiyyatdan keçən 40 nəfər gənc iştirak edib. Nəticədə suallara daha tez cavab verən diplomat komandası 1-ci, batabat komandası 2-ci, kainat komandası isə 3-cü yerə layiq görülüb. Oyunun 5 mərhələdən ibarət idi və hər mərhələdə bizə tarixi, coğrafi və müxtəlif dünya görüşü ilə bağlı suallar ünvanlandı və bu suallar əsasən ətrafdakı obyektlərlə bağlı idi və bu 5 mərhələnin 5 sualın sonunda kapitanı olduğum diplomat komandası qalib gəldi. Ümumən yarış çox emosional və rəqabət şəraitində keçdi və bu cür yarışların keçirilməyinin tərəfdarıyam, çünki həm intellekti, həm emosionallığı, həm adrenalini, həm də əyləncəni bir yerdə birləşdirə bilən yeganə oyunlardan biridir. Biz də bu oyuna Şahbüz rayonunun Batabat komandası olaraq qatılmışdıq və oyunda ikinci yerə layiq görüldük. Bizimlə bərabər oyunda iştirak edib qalib olan və yer tutan hər kəsi təbrik edirəm və bu cür gözəl oyunların daha tez-tez təşkil olunmasını arzulayırıq. Qalib komandalara Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyi tərəfindən kubok, diplom və fəxri fərmanlar təqdim olunub. Nurlan Sadiqov, Əli İbrahimbəyli, İlqar Məhrəmov, xəbərlər.